Sel Quba rayonunda bir sıra fəsadlar törədib. Ötən günün orta saatlarında yağan qısa müddətli leysan nəticəsində Qubanın bir sıra yaşayış məntəqələrində sel suları fəsadlar törədib. Rayonun Qarxun, Yerfi, Rük, Adur kəndlərində sel suları bir neçə həyətə dolub və təsərrüfatlara ziyan vurub. Quba rayon Fövqəladə Hallar Komissiyasından bildirilib ki, sel suları daha çox Yerfi kəndində fəsadlar törədib. Burada kəndərası yollara, körpüyə, sakinlərə məxsus malqaraya, təsərrüfatlara ziyan dəyib. Bundan başqa Tüləkəran inzibati ərazi dairəsinin bəzi kəndlərində də sel suları fəsadlar törədib. Hazırda fəsadların aradan qaldırılması istiqamətində iş aparılır. Orxan Aslan, APA TV.